Noya Brun 11 saat 00:30'dan saat 00:50'ye dek Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçer rayonunun Yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən, ordumuzun Kəlbəcər rayonunun Bəzirxana yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bundan başqa, noyabrın 11-i saat 01:45-də Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Xocavənd rayonu istiqamətində yerləşən mövqələri atəşə tutulub. Azərbaycan ordusunun bu istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. İkinci Qarabağ müharibəsinin başa çatmasından 2 il keçməsinə baxmayaraq, Ermənistan sərhəddə hərbi təxribatlarını davam etdirir. Hürriyet TV-nin xəbərinə görə bunu Azərbaycan Prezidenti İlham Əliyev noyabrın 11-də Səmərqənddə Türk Dövlətləri Təşkilatının 9-cu zirvə görüşünə çıxışı zamanı deyib. Son olaraq, sentyabr ayında Azərbaycan Silahlı Qüvvələri Ermənistanın hərbi təxribatının qarşısını almaq üçün qətiyyətli əks hücum əməliyyatını başlamağa məcbur oldu. Ermənistan dünya İctimaiyyətini çaşdırmaq üçün əsassız olaraq Azərbaycanı hərbi təcavüzdə günahlandırmağa çalışır. Bu əsassız iddiaları qəti şəkildə rədd edirik. Biz öz torpaqlarımızla vuruşmuşuq və Ermənistan ordusunu məğlub edərək onları əzəli torpaqlarımızdan qovmuşuq deyə dövlət başçısı bildirib. Zəngəzur dəhlizi ilə bağlı Ermənistan başnazirinin üç tərəfli bəyanatın məlum müddəasının tamamilə yanlış təfsirinə və əsassız iddialarına gəldikdə qeyd edirik ki, Zəngəzur dəhlizi dedikdə Azərbaycan və ölkəmizin Naxçıvan Muxtar Respublikası arasında məhz tarix əlaqənin bərpasından söhbət gedir və bu, sözü gedən dəhlizin sülh və humanitar məqsədlər üçün istifadəsini nəzərdə tutur. Hürriyet TV-nin xəbərinə görə bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidmət İdarəsinin rəisi Ayxan Hacızadə Ermənistan Başnaziri Nikol Paşinyanın noyabrın 10-da hökumət iclasında çıxışı zamanı səsləndirdiyi iddialarla bağlı şərhində bildirib. İki tərəfli bəyanata görə Ermənistanın Azərbaycanın qərb rayonları ilə Naxçıvan arasında maneəsiz əlaqəni açmaq öhdəliyi var. Burada söhbət eyni ilə Laçın dəhlizində olduğu kimi yolun hərbi deyil, yalnız insanlar, yük və nəqliyyat üçün istifadəsindən gedir. Bu əlaqənin təmin olunmasının iqtisadi və kommunikasiya baxımından əhəmiyyəti ilə yanaşı, onun humanitar əhəmiyyəti, bölgədə ənənəvi coğrafi əlaqənin bərpa olunması, beləliklə də bölgədə dayanıqlı sülhün təmin olunması üçün əhəmiyyəti danılmazdır. Ayxan Hacızadə qeyd edib. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib, kanalımıza abunə olub, bildiriş zıngırovuna tıklamağınızı xahiş edirik.